Tamam. Benim bir önceden bişçinin dayak sistemini kesildi hiç. Bişçi vaziyetine göre yani duruşuna göre iki yere bölünür. Dik duranlar ve serilenler. Şimdi size ben semeniyi göstereyim. Semeniyi görürsünüz ki dik durur. Bunun siz harasa yayıldığını, harasa yayıldığını və yaxud da harada nə vasitəsilə, nəsə vasitəsilə dırmaşdığını və yaxud da nə iləsə süründüyünü yerindən görmüşsünüz. Xeyr. Ona görə də bu dik duranlara aiddir. Diş duranlara başqa bu cürü göstərə bilərəm sizə. Bu gördüyünüz gül, görürsünüz, bu gördüyünüz gül heç yerdə, heç nə vasitəsilə getmir. Bu ikisi də, səməni və bu, hər ikisi də mexaniki toxumalar vasitəsilə diş durur. Hər ikisində də mexaniki toxumalar çoxdur. Buna görə də onlar diş dururlar. Baxın, bunu hardansa süründüyünü, nəyinə ortada çubuq və yaxud da hər hansı bir əşya vasitəsilə dırmaşdığını və yaxud da ki, nəyinəsə sarmaşıq kimi dolandığını görmüşsünüz. Xeyr. Ona görə də hər ikisi də diş duranlara aiddir. İndi sizə sürünəni göstərim. Bu gördüyünüz gül sürünənlərə aiddir. Niyə? Baxır, çünki bu, əgər burada taxta olsaydı, bu bunun üstündən yenə gələcəkdi. Ancaq ki, indi üzərində taxta olmadığından görürsünüz, taxta olmadığından sadəcə yeri uzanır və yerlə təmas edib uzanacaq. İndi sizə iki bitki daha göstərim sürünənlərə aid. Balqabaq və xiyar. Baxın, indi balqabaq və xiyar böyüdükdə, meyvələri olduqda hər ikisi də sürünənlərə aid olacaq. Siz deyə bilərsiniz, məsəl üçün, xiyar dırmaşanlara aiddir. Niyə? Bunun səbəbini də bilmək lazımdır, ancaq ki, səhvdir. İndi baxın, məsəl üçün, bunu düzdür, bu nəsə vasitəsilə dırmaşa bilər yuxarı. Ancaq ki, bu sadəcə və sadəcə nəyinəsə sürətli bir şəkildə təmas etdikli o dırmaşa bilir. Məsəl üçün, yanına çubuq bastırıq bunun, o bundan bu böyüyərkən onunla təmas edir, ona görə də ona başlayır dırmaşmağa. Ancaq ki, bunu sadəcə və sadəcə belə torpağa bastırsaq, heç bir şeydə kömək eləmədən yuxarı dırmaşdırmasaq, görərsiniz ki, yerdən ucu görərsiniz ki, yerdən gedir bu. Niyə? Onda siz görəsiniz ki, bu sürünənlərə aiddir. Bu da həmçinin sürünənlərə aiddir. Siz bunu həyatda, hər ikisində həyatda görə bilərsiniz. Yəqin ki, hamının bağında bu bitkilərdən bastırılır. Bu bitkilərə hamının bağında bastırıldığı üçün siz bunu müşahidə edə bilərsiniz. Bu balqabaq və yaxud da xiyar, bunu müşahidə eləsəniz bir iki ay ərzində, görəsiniz ki, böyüyür və balqabaq və xiyar ortaya çıxır meyvələri, tərəvəzləri. Bunlar görəsiniz ki, yerdən gedir. Balqabaq görürsünüz ki, yerlə gedəcək. Baxın, balqabaq görəsiniz ki, yerlə gedəcək. Ancaq ki, bu yerlə gedərkən görəsiniz ki, meyvəsi meyvə.